Ölkədə nəqliyyat vasitələrinin gediş-gəlişinə müəyyən məhdudiyyət qoyulduğu gündən bugünədək 13605 nəqliyyat vasitəsi postlardan rayonlara geri qaytarılıb. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kəmran Əliyev bildirib ki, 5279 nəqliyyat vasitəsinin sürücüsü isə Bakıdan bölgələrə getmək istəyərkən geri qaytarılıb. Həmçinin ötən sutka ərzində 654 nəqliyyat vasitəsinin geri qaytarılması təmin edilib, 5 nəfər isə karantin rejimini pozduğu üçün məsuliyyətə cəlb edilib. Dənizkənarı Bulvar İdarəsi Nazirlər Kabineti yanında operativ qərargahın təlimatlarına uyğun olaraq koronavirus infeksiyasının yayılmasının qarşısını alması istiqamətində tədbirləri davam etdirir. Bununla bağlı idarə yeni aksiyaya start verib. Belə ki, vətəndaşların COVID-19 virusu ilə bağlı məlumatları daha da artırmaq məqsədi ilə bulvar boyunca yol kənarlarına xüsusi məlumat lövhələri yerləşdirilib. Lövhədə koronavirusun ilk simptomları, eləcə də qabaqlayıcı tədbirlər barədə məlumatlar əksini tapıb. Bulvarın birinci avtomobil girişindən sonuncu piyada keçidinə qədər bütün çıxışlarda ümumilikdə 34 billboard yerləşdirilib. Koronavirus pandemiyasının qarşısını alması məqsədilə paytaxtın Xəzər rayonunda da qabaqlayıcı tədbirlər həyata keçirilir. Karantin rejiminin tələblərinə uyğun olaraq Xəzər rayonu icra hakimiyyəti tərəfindən rayon ərazisində yerləşən parklara, istirahət məkanlarına, oyun meydançalarına, çimərlik ərazilərinə giriş tam məhdudlaşdırılıb. Bununla yanaşı yaradılmış mobil qruplar tərəfindən xəstəliyə qarşı əhalinin maarifləndirilməsi işləri aparılır. Mobil qruplar eyni zamanda yaşı 65-dən yuxarı və xüsusi qayğıya ehtiyacı olan insanların ərzaqla, həmçinin tibbi spirt və maskalarla təmin edilməsini həyata keçirir. Həmçinin rayon ərazisində polis əməkdaşları səs gücləndiricilər vasitəsilə əhalinin karantin rejiminin qaydalarına əməl etmələri üçün çağırış edirlər. Bu işlər mütəmadi daim davam etdiriləcək. Yəni biz əhalimizin bir-bir daha sağlam qalması üçün, yəni infeksiya yoluxmaması üçün əlimizdən gələn işləri edirik. Nazirlər Kabineti yanında operativ qərargahın verdiyi tövsiyə və tapşırıqlara əməl olunmasına nəzarət edirik. Yəni bu nəzarət yəqin ki, bu infeksiyanın təhlükəsinin aradan qalxmasına qədər əməl olunacaqdır. İranda koronavirusa yoluxmuş daha 117 nəfər həyatını itirib. Ölkənin İran Səhiyyə Nazirliyinin rəsmi nümayəndəsi Kiyanuş Cahanpurun sözlərinə görə, ümumilikdə İranda epidemiyadan ölənlərin sayı 2757 nəfərə çatıb. Nazirlik rəsmisinin sözlərinə görə, son 24 saat ərzində 3186 yoluxma faktı qeydə alınıb ki, bununla da ölkədə bugünədək yoluxanların sayı 41495 nəfərə çatıb. Koronavirusa yoluxmuş 13911 nəfər isə sağalıb. Hazırda virus daşıyıcısı olan 3511 nəfər ağır vəziyyətdədir. İspaniyada son 24 saat ərzində daha 812 nəfər koronavirus infeksiyasının qurbanı olub. Bununla da ölkədə virustan ölənlərin sayı 7340 nəfərə çatıb. Epidemiyaya yoluxanların sayı isə gün ərzində daha 5085 nəfər artaraq 85195 nəfərə yüksəlib. Hazırda bu ölkə virusa yoluxma sayına görə dünyada 3-cü, ölüm hallarına görə isə 2-ci yerdədir. Qeyd edək ki, İspaniyada koronavirusa ilk yoluxma faktı yanvarın 30-unda qeydə alınıb. İsraildə koronavirusa yoluxanların sayı son sutkada 482 nəfər artıb. İsrail Səhiyyə Nazirliyinin məlumatında bildirilib ki, hazırda bu ölkədə 4347 nəfər virus daşıyıcısıdır. 543 pasient xəstəxanaya yerləşdirilib. Onlardan 80 nəfərinin vəziyyəti ağırdır. 2107 nəfər ev şəraitində müalicə olunur. 586 nəfər isə həkim və xüsusi tibbi avadanlıq təchiz edilmiş mehmanxanada müayinə edilir. İndiyənədək İsraildə 15 nəfər koronavirus infeksiyasından dünyasını dəyişib. Şirvan sakinindən silah və narkotik götürülüb. Rayon sakini 49 yaşlı Yadigar Hümbətov şübhəli şəxs qismində saxlanılıb. Onun üzərinə baxış zamanı heroin bir ədəd kibrit qutusunda marihuana toxumları aşkar edilərək götürülüb. Yaşadığı evə baxış zamanı oradan pnevmatik tapanca da götürülərək istintaq ekspertizasına təqdim edilib. Saxlanılan şəxsin əvvəllər İctimaiyyətin Səsi və Ekologiya qəzetinin baş redaktoru kimi fəaliyyət göstərdiyi bildirilir. Faktla bağlı araşdırma aparılır. Bu və digər xəbərləri daha ətraflı ATV Xəbərin saat 18 və 20:30 buraxılışlarında izləyə bilərsiniz.